Böyük günah. Çox insanlar aşağıdakı kimi fikirləşirlər. Sual edirlər ki, namaz qılmaq ibadət, yəni savab olduğuna görə, savabı hər gün işləməyin əvəzinə uyğun vaxtlarda və ya təqaüddə çıxanda qılsam nə ziyanı var? Oruc da hər il müəyyən ayda deyil, təqaüddə çıxanda hamısını tutsam zərər varmı? Bunların hesabını özüm verəcəyinə görə, savab işləməyi gecikdirməyim və ya heç işləməməyim niyə günah olur ki? Cavab olaraq belə bildirilir ki, namaz qılmayan çox adam namaz qılmağı yalnız savab zənn edir. Namaz qılmamaq ən böyük günahlardan biridir. İçki içməkdən də böyük günahdır. Üç haqq məzhəbdə namazı qəsdən buraxanın cəzası ölümdür. Bu cəza namazın əhəmiyyətini göstərir. Təqaüdə çıxanda namaz və orucların qəzalarını ödəsə belə, gecikdirdiyi üçün haram işləmiş olar. Bir də bir ibadəti vaxtında etməklə qəzasını ödəməyin arasında da savab baxımından dağlar qədər fərq vardır. Bir hədis-i şərifdə tərcüməsində belə bildirilir. Ramazanda bir gün oruc tutmayan onun yerinə bütün ili oruc tutsa da eyni savabı qazana bilməz. Namaz da oruc kimi vaxtlı ibadətdir. Vaxtında qılmaq lazımdır. Bir vaxt namazı qəzaya saxlamaq böyük günah hesab olunur. Qəza edilsə belə günahı bağışlanmaz. Ayrıca tövbə etmək də lazımdır. Namazı qəzaya saxlamaq böyük günah olduğu kimi, qəzasını gecikdirmək də böyük günahdır. Bu böyük günah qəza edəcək qədər vaxt keçdikdə bir misli artır. Qəza etməyi gecikdirəndə tövbə etmək fərz olar. Hesabını özüm verəcəyəm demək çox səhvdir. Heç namaz qılmayan, hətta iman etməyən şəxs də necə olsa hesabını mən verəcəyəm deyə bilər. İçki içən, digər günahları da işləyən və oruç tutmayan da eyni şeyi söyləyə bilər. Nəticədə zərəri özünə olar. Allah Təalanın əmrlərini vaxtında etmək və qadağan etdiklərindən də həmişə uzaq durmaq lazımdır. Allah bizi bağışlayan qullarından eyləsin. İnanıram ki, bu videonu izlədikdən sonra namaz qılmayan və yaxud da namazını qəzaya buraxan, namaz qılmayıb qalan olmayacaq. Allah hamımızın qəlbini İmanla doldursun.